atmasına imkan vermeyen Bəxtiyar idi. Topun qarşısını kəsti Hüseynov. Azər Salahlının səhvindən sonra Nizami Hacıyev cərmə meydançasına daxil olur və gol! Inter futbolçuları 40-cı dəqiqədə Nizami Hacıyevin dəqiq zərbəsindən sonra hesabı açır. Bax, burada fikir verin. Bu səhvdən sonra cərmə meydançasına daxil oldu və dərhal da ayağının çölü ilə, sağ ayağının çölü ilə epizod izləyərkən buna diqqət yetirin. Bax, beləcə qapının uzaq küncünü dəqiq nişan aldı Nizami Hacıyev. 40-cı dəqiqədə Inter hesabı açır. Kifayət qədər tənqid olunurdu Rəhman Hacıyev. Amma bax, bu gol bu cür gündə mənə gəlir ki, gənc futbolçu əlavə bir stimul olacaq. Qapıya zərbə və bu da Inter'in Inter'dən cavabı. Cavabını verdi, bəli. Inter də öz qolunu vurur və bunu Nizami Hacıyev edir. Burada Nizami Hacıyevi boş buraxırlar, dərhal topu cərmə meydançasında qəbul edir. Sağ ayağı ilə qarşısalınmaz bir zərbə indirir. Bayković'in əlləri altından top keçir, hətta ona deyir səhvindən sonra. Dəydi, bəli, dəydi. Bəli, deyir və düz 9-luğa gedir. Nur Abdullayev qapçıdan ötürünü aldı, topu alıb, indi özü irəliyir, yanında Fuad Bayramov var, Fuad Bayramova pas verir. Fuad irəliyə baxdı, Nizami Hacıyev yenidən Fuad, Slavikin hərəkəti önünə bir ötürmə, Slavik cərmə meydançasına daxil olmadan ötürməni elədi, Rauf Əliyev top ondadır, zərbə 1-0! Görüşün 12-ci dəqiqəsində Inter hesabı açır, çox dinamik bir hücum təşkil edirlər, əla hərəkətlərlə topu cərmə meydançasına göndərdilər və Rauf Əliyev qolçuluq bacarığını nümayiş etdirdi. Anlaşdı, bu hücumun son fazasıdır. Buna qədər də müdafiədən əla çıxmışdılar Interli futbolçular. İmkan olsa rejissorumuzdan xahiş edin ki, hücumu tam çılpaqlığı ilə göstərsinlər. Zərbəyə söz ola bilməzdi. Zərbə yaxşı alındı. Kamal Bayramov ixlas eləyə bilmədi komandasını. Amma burada müdafiənin də səhvi var. Meydanı tərk edir. Kvekve. Yanında Rəşad Sadiqov var. Ötürməsi qeyri-dəqiq. Rauf Əliyev sürətlə irəliyir. İki futbolçunun arasında sıyrılmağı bacarıb, sol cinahdan irəliyir. Cərmə meydançasına daxil olur Rauf Əliyev. Qapıya doğru zərbə vuracağımı yaxşı imkan var, amma Kvek və Rauf və gol! Rauf Əliyev qarşılaşmanın erkən dəqiqələrində hesabı açır. Gəlib çıxarır. Bununla da Rauf Əliyevin aktivində hazırda 10 gol var və o Filip Ozoviçdən sonra ikinci pilədə qərarlaşır. Xatırda ki, Bombardiya siyasına Qəbələnin oyuncusu Filip Ozoviç başlıq edir. Təkrar baxırıq, Rauf Əliyev bu məqamda Kvekve və Stankoviç ilə mübarizə. Daha sonra Bezatosu'da 4 Qəbələ futbolcusu Rauf Əliyevin gol vurmasına mani olmadı. Erkən gol var. Inter görünür ki, gümüş medal istəyini əldən vermək istəmir. Müdafiələr hücumun böyüməsi imkan vermirlər. Top hələ də Interdədir. İndir Abdullayev mərkəzi doğru istiqamətlənir. Qapıya doğru zərbə və budur. Inter hesab arasındakı fərqi azaldır. Vurulan qolun təkrarını izləyirik. İndir Abdullayevin mükəmməl qolu, baxımlı qol alındı. Fikir verdinsə, mərkəzə doğru istiqamətləndi. Bəlkə də Qəbələ futbolçuları Nurun belə zərbə vuracağını gözləmirdilər. Sanki dirəyə də dəymişdi top. Buraxsan daha aydın biləcək. Bəli, Nur. Baxır cərmə meydançasına, mərkəz doğru ötürmə. Rauf Əliyev, Pərdis, Rauf'un zərbəsi və budur. Hesab bərabərləşir. Qəbələ 3, Inter 3. Rauf Pərdis sona qədər mübarizə apardı, topu meydanda saxladı. Daha doğrusu ötürmə etməyi bacardı. Məhəmməd Mirzəbəyov bir qədər yubanır.